Türkiye Prezidenti Recep Tayyip Erdoğan İslam Əməkdaşlıq Təşkilatı və Ərəb Dövlətləri Liqasının qeyri-rəsmi zirvə görüşündə iştirak etmək məqsədi ilə Səudiyyə Ərəbistanının paytaxtı Ər-Riyada yola düşüb, iclasda yaxın şərqdəki gərginliyin azaldılması nəzərdə tutulub. Erdoğan'ın toplantı çərçivəsində bir çox liderlə görüşü gözlənilir. Türkiye Prezidenti Səudiyyə Ərəbistanı səfərindən sonra COP29-da iştirak etmək üçün birbaşa Azərbaycana gələcək.